Yolumuz yoxdur. Və Öyle. bugün çox necə deyirlər, sevindirici bir şeydir ki, həqiqətən də o məntəqə qurulub. Artıq ermənilərin arasında böyük bir təşviş yaranıbdır. Silah keçirə bilməyəcəklər, sursat keçirə bilməyəcəklər, ordularını keçirə bilməyəcəklər. Xəbər verildiyi kimi nə qədər minalar tutulmuşdu, onları gətirib yerləşdirə bilməyəcəklər. Haqlı olaraq, yəni bir təşviş içərisindədirlər. Və belə bir məlumat da yayıldı ki, Arutyunyan da deyəsən qaçmaq niyyətindədir. Çünki onunla bağlı heç bir məlumat yoxdur. Yəni çıxıb bir rəsmi açıqlama verməyib. Ümumiyyətlə, vəziyyət nə yerdədir? Mələk xanım, birinci dəvət üçün təşəkkür edirəm. Həm də bu məsələ bizim çoxdan gözlədiyimiz, ümid etdiyimiz bir addım ki atıldı. Və digər tərəfdən mən izləyicilərimizi salamlayıram, həm də təbrik etmək istəyirəm. 44 günlük müharibənin davamında ən iri, ən həcimli, ən vacib olan bir addım atılıb aslında. Azərbaycan siyasətində, Azərbaycanın diplomatiyasında, xarici siyasətində və Qarabağ məsələsində çox ciddi bir addım atılıb. Bizim elə Xuralda bütün görüşlərimizdə Laçın dənizindən və Qarabağla Ermənistan arasındakı bu məsafədən ermənilərin bu illər ərzində, nəinki son 30 il ərzində, həm də biz 44 günlük müharibədə qalib gəldikdən sonra belə silah daşımaları, terrorçuların hər iki istiqamətdə sərbəst gəlib getmələridir. Eyni zamanda Azərbaycan tərəfindən arzu olunmaz insanların çox azad şəkildə Qarabağa, yəni Xankəndiyə gəlməsi, getməsi, təbliğatla məşğul olması və əks istiqamətdə yer dəyişməsi həmişə bizim ürəyimizi ağrıdırdı və düşünürdü ki, 44 günlük müharibədə biz qalib gəlmişiksə, biz əslində bu həmin yolu çoxdan bağlamalı idi. Amma təbii ki, burada Rus faktoru var, burada beynəlxalq ictimaiyyət var, hansı ki onların böyük əksəriyyəti heç bir əsas olmadan və ədalətsiz mövqeyi müdafiə edərək, məsələn, tutaq ki, Fransa senatı, ümumiyyətlə Fransa rəhbərliyi həmişə Azərbaycanın öz suverenliyini, öz dövlət möhkəmliyini, dövlət təhlükəsizliyini nə xidmət edən addım atanda bunlar bizə qarşı həmişə mövqe qoyurlar. Ermənistanı müdafiə edirlər. Ancaq bundan asılı olmayaraq bizim tərəf, Azərbaycan rəhbərliyi çox, mən düşünürəm ki, çox bir, böyük bir, güclü bir iradə ortalığa qoydu və bu addımı biz ata bildik. Ötən görüşümüzdə elə mən özüm xatırlayıram bu cümlədir. Çünki o bizim içimizdən keçən bir ifadədir ki, sizin bu efirdə mən düzü elan etdim ki, Azərbaycan rəhbərliyi ya həmin yolda Laçınla, Laçın ərazisində o körpünün üzərində Ermənistandan Azərbaycana üzr istəyirəm, bəli, Ermənistandan Azərbaycana keçən və Xankəndi istiqamətinə gedən yolun həm o körpünün üzərində, həm də ki Şuşanın ətrafında ya yolun qurtaracağında mütləq mənada kömürlük və sərhəd nəzarət buraxılış məntəqəsi olmalıdır. Düzdür, kömürlük Bəli. hələ biz ümumi şəkildə deməyimizə baxmayaraq, kömürlük hələ bir müəyyən bir dövr tələb edir. Çünki Azərbaycan ilə Ermənistan arasında diplomatik əlaqələrimiz yoxdur. Biz bir-birimizi hələ ki tanımırıq və kömürlük xidmətinin olması üçün müəyyən ya müvəqqəti protokollar imzalanmalıdır ya da hansısa bir qanun qəbul olunmalıdır. Yəni, amma birinci addımda mütləq mənada bizim sərhəd qoşunları, sərhəd nəzarət buraxılış məntəqəsi Təbii olmalı. ki. Və orada ifadə işlətdi ki, ya Azərbaycan rəhbəri bu addımı atmalıdır, ya da deməlidir ki, mən bacarmadım. Amma çox yaxşı oldu ki, bu addımı ata bildilər. Və bu Və bizi... bu istiqamətdə çox uzun müddətdir iş Bəli, aparılırdı. uzun müddət Yəni iş gedir. ictimaiyyətə ola bilər ki, hansısa məlumat verilmirdi. Biz də əsəbləşirdik ki, bu sərhədlər bizim sərhədlərimizdir. Biz bir mövqe qoymalıyıq, bir yumruq qoymalıyıq ortaya ki, bu bizim dövlət sərhədləridir. Yəni kim ağlı kəsən girəcək, çıxacaqsa, təbii olaraq biz buna öz haqqımızı tələb eləməliydik, elədik də. Bəli, mən bir daha xatırlatmaq istəyirəm ki, Şuşanın yaxınlığında Ekofəallarınki dekabr ayının 12-sindənki aksiyaları keçirilir. Təkrar-təkrar deyilirdi. O aksiyaların hədəflərindən biri, bəlkə də ən birincisi, bax bu yolda buraxılış məntəqəsinin quraşdırılması idi ki, və buna nail oldu. Digər hədəflər də var. Yəni demək istəyirəm ki, bu əvvəlcədən görünən bir addımıdır
ve alqışlara layık bir adım idi ki, bir daha biz o ekofəalları, onun təşkilatçılarını, orada bu qış ərzində mən bilirəm də, Şuşanın, Laçının qışı çox sərt keçdi, Sibir qışına bərabərdir. Yəni bu ekofəallar orada qış dövründə lazımı mövqə qoydular, iradə qoydular və əslində bizim dövlətçiliyimizə xidmət etdilər. Və bugün həmin məntəqənin açılması elə qoy bilsinlər ki, həmin o ekofəalların rolundan çox asılı olub. Mən istəyirəm ki, həmin o məntəqə hansı hissədə açılıb, necə? Onu elə istəyirdim, o sualı da verin. Bir maraqlı bir məqam var. Deməli, bunların katolikosu danışıbdır. Və katolikos Qarepin. Qaryagin? Qarepin. Deməli, danışıb, anma bir kompleksləri var. Bunların 23 aprel ən ağrılı günləridir də, genosid günü kimi deyirlər. Amma Atatürk, necə deyirlər, daim əbədi olaraq yaşasın ki, insanların beynində, qəlbində. Həmin günü 23 Nisan uşaq günü elan eləyibdir. Yəni, çocukların bayramı kimi qeyd eləyirlər, türklər. Yəni, bunlar yenə də həmişə kimi. Bizdə əsasən, ümumiyyətlə, dini xadimlər çalışırlar ki, sülh gətirsinlər, insanları barışığa gətirsinlər. Faktiki olaraq ermənilər işğal eləyiblər və çox uzun illər, əsrlər boyu demək olar ki, bu katolikoslar, kilsələr silah anbarına çevrilib, nə bilim, onlar çalışıblar ki, nifak salsınlar insanların arasında. Bugün də durub deyir ki, bilirsiniz, onlar, deməli, Azərbaycan tərəfi çalışır ki, Qarabağ ermənilərini buradan qovsun. İnsanların içərisində, insan demək mümkündürsə, bir xof yaradır, özü yaradır. Yəni, Azərbaycan yaratmır. Azərbaycan nə deyir? Deyir ki, gəlin mənim pasportumu qəbul edin, vətəndaşlığımı qəbul edin, yaşayın. Başqa bir söz demir ki, burada qorxulu nə var ki? O qədər, necə deyirlər, xəbisdirlər ki, başa düşürlər, anlayırlar ki, nələr törədiblər onun müqabilində. Fikirləşirlər ki, bizə onlar nə eləyərdilər, məsələn, azərbaycanlılara nə eləyə bilərdilər. Onu fikirləşirlər ki, azərbaycanlılar da bizə onu eləyə bilərlər. Türk qorxusu var axı hər zaman. Həm də, deməli, tamaşaçılarımız üçün bir qısa məlumat verim. Bunların bir Andrainfo var idi, ötən əsrin əvvəllərində. İnsanları qırıb talıyıb, necə deyərlər, müsəlmanları qırmışdılar və onu sonradan qulağını kəsib əlinə vermişdilər. Həmin gün 23 aprelə düşür. Bunların həm də bir dərdi, o qulaq dərdidir. Və çox maraqlıdır ki, həmin Ərəfədə də araya danışırlar, deyirlər ki, bəs tapılmır, qaçıbdır, belə eləyib. Yəni, onun üzərinə gətirmək istəyirəm. Orada da dəfələrlə həmin o katolikos deyibdir ki, Laçın dəhlizinin girəcəyində, Laçın dəhlizinin girəcəyində, ümumiyyətlə, məntəqə harada qurulubdur? Mən deyim də, düzür, mən dünən... Bu sərhəddədir mi, yoxsa Laçın dəhliz? Dünən saat 12.00-da bizimkilər qurublar, 23-də saat 12.00-da. Bir gün qabaqsa ermənilər qurublar. Deməli, körpüdür, yeni yoldur. Yeni yolun bir hissəsidəsində. Xərtəni bizim rejissor göstərsə yaxşı olardı. Həmin o xərtədə, deməli, yeni yol təqribən 32 kilometrdir. Onun 10 kilometri Ermənistan ərazisinə düşür. 22 kilometr isə Laçının Həkəri çayından, həmin o körpüdən başlayır bizim sərhəddimizdir. O körpünün sağ tərəfi, biz Qubadlı istiqamətinə baxanda sağ tərəfi Ermənistandır. Körpün uzunluğu bildiyim qədər 100 metrə bərabərdir. Mən bir də anlamadım o məqamı. Biz tikdiyimiz körpünün 10 kilometrə, yoxsa tikdiyimiz yolun 10 kilometrə Ermənistan ərazisinə düşür? Onu biz tikməmişik. 10 kilometrə, onu biz eləməmişik. Uşaqdan gələn yol kənarısı ki, bizdə Tuşlu deyilən, Uşaq yolunda Tuşlu deyilən bir məntəqə var. Məntəqədən ayrılır, Laçından çıxartmaq üçün o yolu. Gəlir aşağı və yuxarı Qaladərəsi kəndləri var ki, orada ermənilər yaşayırlar. Və sonra gəlir, məsələn, Dəyhanla Unanlovu kəndi var, Ərəb kəndi var, onların arasında Cəddə deyilən bir ərazi var. Gəlir, Qayğı qəsəbəsindən keçir və gəlir Həkəri çayının üzərinə keçməklə artıq Ermənistan sərhədinə gedir. Bax, bu körpü Həkəri çayının üzərində Ermənistanla Azərbaycanı birləşdirən körpü. Bu, yeni yolun üzərindədir. Əslində, ermənilər bu yoldan istifadə edirlər. Və bu yol aprel ayının birindən ermənilər istifadə etməyə başlayırlar. Bizimkilər yol çəkmişlər, ötən ilin avqust ayından istifadə verilmişdir. Amma ermənilər həmin yoldan Ermənistan istiqamətində Görünzu kəndi var. Və Görünzur kəndindən keçərək Dığa Çatdıq kəndinə çatmamış, tex deyirlər onlar, çatmamış, gəlir
Laçın Gorus yoluna birləşir. O da təqribən 9-10 kilometrdir. Bu Ermənistan ərazisi olduğuna görə Ermənistanlar vaxtında tikə bilmədilər. Aprel ayının 1-də artıq istifadə verdilər. Aprel ayının 1-nə isə qədər isə torpaq yolu idi. Bəzən istifadə edirdilər, bəzən etmirdilər, bəzən gəlib bizdən yenə Zabuq kəndi deyilən bir ərazidən gəlib keçirdilər. Və bu yolun aprel ayının 1-də istifadəyə veriləndən sonra artıq bizim həmin ərazidə, həmin körpünün Azərbaycan tərəfində bizim məntəqə qurmağımız söhbətimiz artıq getməyə başladı ciddi şəkildə, həm də ölkə rəhbəri səviyyəsində və fikir verirsə 23 gün ərzində artıq bu məntəqəni qurduq. Və bu məntəqənin qurulması ümumiyyətlə həmin o nöqtədən, orada yaşıl nöqtə ki biz qeyd eləmişdə, göz var ekranda həmin o xəritə. Həmin o bir dənə nöqtə, yaşıl nöqtə məntəqənin qurulduğu nöqtədir. Həkəri çayın üzərində körpünün Azərbaycan tərəfindən olan hissəsindədir. Biz qurmuşuq sərhəd nəzarət buraxılış məntəqəsinin olması əslində oradan keçən yüklərin, hərbi yüklər olsun, yaxud da qaçaq yükləri olsun, texnika olsun və insanlar olsun, hər ikisi istiqamətdə gedən yükləri artıq biz nəzarət edəcəyik. Və bizim qoy izləyicilərimiz də bilsinlər ki, artıq Azərbaycandan, yəni Qarabağdan, Xan kəndindən Ermənistana istiqamətdə gedən yüklər və insanlar və əks istiqamətdə gələn yüklər və insanlar mütləq həmin körpüdən keçməlidir. Artıq başqa bir yol yoxdur, ermənilərin yolu. Çünki bizim həm milli ordumuz, həm də sərhəd qoşunları bütün Azərbaycan-Ermənistan sərhədini nəzarət edirlər. O cümlədən də Laçının həmin yerdə əvvəllər 5 kilometr kilsə yox idi ki, Laçın daha doğrusu Azərbaycan-Ermənistan sərhədi. Artıq o 5 kilometr anlayışı da demək olar ki, aradan qaldırılıb və bir dənə körpüdür. Və bu çox böyük addımdır. Mən eyni zamanda bu bayaq siz dediniz ki, Amerika departamenti olsun yaxud da Fransanın rəhbərliyi. Mən düzü bilmirəm, heç əhəmiyyət də vermirəm ki, biz özümüzün suverenliyimizi. Çox narahatlar. Niyə narahatsınız? Siz mənim dövlət sərhədimizi qorumursunuz ki. Bizim bu bizim niyə mənə gələndə siz daxili işimizi təbii ki. Dövlətimizə xidmət edən bir addımdır. Xalqın arzuladığı bir addımdır. Biz də dəfələrlə demişik və bizim üçün əslində bir toy bayramdır ki, həmişə də bizim məntəqəmiz qurulur. Mən istəyirəm ki, elə gələndə də 2020-ci ilin noyabr ayının 10-undakı 3 ölkə rəhbərinin imzaladığı bəyannamə var. Onun 6-cı bəndində elə gətirmişəm, oxuyun. Oxuyun, oxuyun, oxuyun. Çünki bu çox bizim üçün çox izləyicilərimiz üçün bəli. Də vacibdir. 6-cı bənddə o birinci hissəni mən oxumuram. 6-cı bəndin ikinci hissəsi. Yazır ki, tərəflər razılıq əsasında növbəti 3 il ərzində Dağlıq Qarabağla Ermənistan arasında əlaqəni təmin edən Laçın dəhlizi üzrə yeni hərəkət marşrutunun inşasını müəyyən etdilər. İnşa planını müəyyən etdilər və bununla da həmin marşrutun mühafizəsi üçün Rusiya sülhməramları kontingentinin gələcək yer dəyişməsini nəzərdə tutur. Və Azərbaycan Respublikası Laçın dəhlizi üzrə hər iki istiqamətdə vətəndaşların, nəqliyyat vasitələrinin və yüklərin hərəkətin təhlükəsizliyinə zəmanət verir. Bu 6-cı bənddir. Yəni bunun 3-cü hissəsi artıq abzasda yazılır ki, Azərbaycan Respublikası zəmanət verir. Bu zəmanət necə verilə bilər? Bizim həmin yol Azərbaycan hissəsində o körpüdən başlanan yol Tursuya qədər, dedim Şuşa yoluna ki gedir birləşir, 22 kilometrdir. Və sonradan Şuşa istiqamətində gedir. Ümumiyyətlə götürəndə bu yeni dəhlizin uzunluğu da əgər biz Dıx kəndindən nəzərdə tutsaq təqribən 65-66 kilometr həcmdədir. Biraz qısalıb. Əvvəllər Ermənistanın Azərbaycan sərhədindən Şuşaya qədər 60-65 idi, amma artıq Dıx kəndi, yəni bir 5-6 kilometrdə qısalıb. Deməli bu yolun Azərbaycan hissəsinə, Azərbaycan tərəfə əgər təhlükəsizliyinə zəmanət verirsə, deməli mənim məntəqəmdə olmalıdır orada. Təbii ki. Bizim sərhəd qoşunlarda olmalıdır. Biz yolun hər iki istiqamətində, məsələn, orada 5 kilometr nəzərdə tutulurdu əvvəllər, artıq 5 kilometr anlayışı yoxdur. Əgər biz Azərbaycan 22, təqribən belə deyək də 22 kilometr və 20 Şuşaya qədər olan məsafə təqribən bir 45 həmin ərazidə yeni yoldan, belə deyək ki 45 kilometr. Bu yola nəzarət Azərbaycan tərəfi o zaman həyata keçirə bilər ki, məntəqə açılsın və yola müxtəlif vasitələrini, ya müasir izləmə
texnologiyası vasitəsilə yaxud da ümumiyyətlə bizim sərhəd qoşunlarımız yaxud da xüsusi xidmət orqanları həmin yola nəzarət etməlidir. Çünki o yola təkcə bu məntəqənin açılması azdır. Siz elə ötən dəfə bir sual verdiniz mənə hatırlayın, çünki çox ciddi və lazımlı bir sual verdiniz ki, bəs əgər məntəqə açılsa, onda açılmamışdı bizim söhbətimiz olanda. Və açılsa, həmin o yolun sağ tərəfi və sol tərəfi, mən bayaq da misal gətirdim ki, Laçın rayonu ərazisində düzdür, o yol bir dənə Qayğı qəsəbəsindən keçir, amma bir neçə kəndin əhatəsindən keçir, da onların arası keçib gedir. Və əgər biz o yolu nəzarət etməsək bütövlükdə, istənilən vaxt ermənilərin özləri də təxribat törədə bilərlər, ruslar da təxribat törədə bilərlər ki, bizim aramızda belə də ki, sakitçilik, sülh yaranmasın. Eyni zamanda bəzi beynəlxalq güc mərkəzləri var ki, onlar istəmirlər ki, Azərbaycanla Ermənistan arasında bir razılığa gəlinsin, sülh müqaviləsi imzalansın və bura bir sülh gəlsin, ümumiyyətlə bu regiona sülh gəlsin. Yəni təxribat törətmək üçün, terror törətmək üçün həmin o yol bir növ sanki bir açıq bir qapı idi. Mütləq mənada nəinki məntəqə qurmuşuq, mütləq mənada yolun hər iki istiqamətində də biz nəzarəti götürməliyik. Mən düşünürəm ki, bizim nəzarətdədir, ancaq bu o qədər də asan məsələ olmadığına görə fikir versin, məsələn, dünən yenidən bir mina partlayışından 3 nəfər yaralanıb, bir neçə gün əvvəl isə artı neçə nəfər öz həyatını tapşırdı. Ümumiyyətlə 44 günlük bizim qələbəmizdən sonra səhv eləmirəmsə 300 nəfərə qədər insan təkcə elə mina partlayışından öz həyatlarını itiriblər. Yəni bu yolun nəzarətdə olması və ümumiyyətlə hər addımda ermənilər hərəkətini nəzarət etməyimiz bizim dövlətçiliyimizin möhkəmlənməsinə, bizim məsələn Laçına qayıdışdan danışırıqsa, sabah bir üç gün Şuşaya qayıdış olacaq, Qubadlıya, Zəngilana və s. Bu mütləq mənada birinci növbədə Laçın necə ki strateji əhəmiyyətə malik olan bir coğrafi mövqedə yerləşir. Mütləq mənada Laçına qayıdış bax bu təhlükəsi tədbirlərindən keçir. Çünki insanlar təkcə olsun yaşlı adamlar gedə bilərlər, heç öz bu 30 il ərzində artıq bezdilər ki, biz 30 il ərzində öz dədə-baba yurdundan aralı düşdük. Deyirlər ki, kaş ilə orada qalardıq. Heç bizi əslində o vaxtı səs-küy, hayə-küyə saldılar, cəmatın çoxunu çıxartdılar. 4 il ərzində biz dövmüşdük. Onda da zəif idik. Yəni biz bunu etiraf eləmək istəmirik, amma çox zəif idik. Yenə də...